Kızım onu hiçbir zaman bir er kimi görebilmez. Biz bağışlamağı bacarmırıq. Boşanmalarınız deyil, Avropadan gəlib çıxırdı. Artıq siz qısqancılığa bir xərçəng kimi baxırsınız. Ən pis işləri o idi ki, acıq edib gediblər atayım. Ürəyi nə istəyir? Alanda yaxşı mı? Bir şirinlə buram çıxardı acıq edib gedən? Övlad atasını istənilən halda tanımalıdır. Sevgimi qururuma qurban verdim. Cəmiyyət təbii ki, bu insanlardan xali deyil. O qadının nəslindən gelindənsən ki, bağışlamağı bacaransan və mütləq bağışlayacaqsan bu görüşdən sonra. Əgər siz evlənməsəydiniz, mən də heç olmazdım.